İrəvan torpağının Azərbaycan incəsənətinə verdiyi görkəmli simalardan biri. Türmədə yazırdım orada Moskvaya. Yazırdım, onu deyir pişirdim, pəncərədən atırdım bayıra. Mən girən kimi deyir, mənə bir dənə elə vurdu. Ağzım, burnum deyir, qanadı, yıxıldım yerə. Həyat bir nemətdir. Həyat Tanrı qarşısında borcdur. Həyat doğruları ilə, yanlışları ilə gedilən bir yoldur. Həyat həm də bir tamaşadır. Elə bir tamaşa ki, ömrümüzün müxtəlif vaxtlarında janr müxtəlifliyi ilə öz ömrümüzə rəng qatırıq. Muxtar Afşarov məhz ömrünün gedilən müəyyən yolunda yalnız ağ-qara rənglərlə öz həyat səhifəsinə rəsmlər çəkə bildi. Və bu məcazi mənada dediyimiz rəsmdə Muxtar Afşarovun keşməkeşli həyat yolunun bir səbəbi var idi. Çünki o bir qərbi Azərbaycanlı idi. Çünki o vətən niskilinin nə olduğunu yaxşı bilirdi. Çünki o körpəlikdən bu niskili ömrünün son nəfəsinədək yaşatdı. O bunun yaradıcılığına da təsir etdi. Kiçik obrazlarına baxmayaraq hər zaman öz həyat hekayəsinin baş qəhrəmanına çevrildi. Muxtar Həsənoğlu Afşarov 1914-cü il fevralın 15-də İrəvan şəhərində anadan olub. 1918-ci ildə ermənilərin apardıqları soyqırımı siyasəti nəticəsində ailə üzvləri ilə Türkiyəyə köçüb. Amma orada çox qala bilmədiyindən ailə əvvəlcə Bakıya, sonra isə Gəncəyə köçüb. Muxtar Afşarov 1922-ci ildə Gəncədəki Dəmir Yol məktəbində oxuyub. 9-cu sinfi bitirdikdən sonra babasının təşəbbüsü ilə Bakıya gəlib və sənət məktəbində təhsil almağa başlayıb. 1933-cü ildə sənət məktəbini bitirib Gəncəyə qayıdan Muxtar Afşarov Gəncə paravoz deposunda maşinist köməkçisi işləməklə yanaşı Dəmir Yolçuların Gənc Tamaşaçılar Teatrında aktyor kimi fəaliyyətində davam etdirib. Bir müddətdən sonra o Gəncə Dövlət Dram Teatrına dəvət olunub və orada çoxsaylı obrazlar ifa edib. Böyük Vətən müharibəsi başlanandan 3 gün sonra onu siyasi əqidəsinə görə həbs ediblər. Güya Muxtar Afşarov ictimai yerlərdə Gəncənin adının dəyişdirilərək Kirovabad qoyulmasına və Gəncə Teatrına Beriyanın adının verilməsinə etiraz edib. Elə bu səbəbdən də ona 10 il həbs cəzası hökmü kəsiblər. Lakin 5 il həbsdə yatan Muxtar Afşarov nəhayət yazdığı ərizələrin müqabilində vaxtından 5 il əvvəl azadlığa buraxılıb. Bir müddət işsiz qalan Muxtar Afşarov dəyirmanda fəhlə işləyib. Sonra yenidən Gəncə Teatrında fəaliyyətini davam etdirib. Cəfər Cabbarlı adına Gəncə Dövlət Dram Teatrındakı uğurlu çıxışlarına görə 1960-cı ildə Muxtar Afşarov Respublikanın əməkdar artisti fəxri adına layiq görülüb. 2002-ci il oktyabrın 2-də Muxtar Afşarov Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdünə, elə həmin ilin noyabrın 7-də isə Bakı Bələdiyyə Teatrının 10 illik yubileyi ilə əlaqədar xalq artisti fəxri adına layiq görülüb. 2004-cü ildə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Şöhrət ordeni ilə təltif edilib. 2004-cü ilin dekabr ayında Muxtar Həsənoğlu Afşarov dünyasını dəyişib. İrəvan torpağının Azərbaycan incəsənətinə verdiyi görkəmli simalardan biri də Azərbaycanın xalq artisti Muxtar Afşarovdur. Mənim atam Azərbaycanın xalq artisti Muxtar Afşarov 1914-cü ildə İrəvan şəhərində doğulmuşdu. Demək, mənim babam Həsən kişi Afşar İrəvan şəhərində tanınmış adamlardan, zəngin, varlı adamlardan biri idi. Onların evi İrəvanda Göy Meçidin yanındaydı. 2 qardaş. O birisi qardaşı da demək zərgər idi. Azərbaycanın xalq artisti Muxtar Afşarov İrəvandan ailəsi ilə bir yerdə deməli Gəncəyə köçəndə onun cəmi hardasa 2 ya 3 yaşı var idi. Bəli, körpə yaşlarından həyatın keşməkeşlərini görən Muxtar sanki artıq gələcək taleyinin ilk zərbələrini almışdı.
müxtəlif məkanlara köçmək, valideynlərin ağrı acısını hiss etmək onun gələcək həyatının işartıları idi. Əgər sənin oğlana xoşun olmasaydı, dünya dağlarla nişanlanmaz. Əlbəttə, yəqin ki. Bilirsən, qədəş qız, bax, çətini bircə nəvəmiz olacaq. Ondan sonra hər şey düşəcək öz yoluna. Yəni mənim... Hə də qız, axı, mən utandım biraz açıq deməyə, bax, məsəl var deyərlər. Ayının min bir oyunu var, bir armudun başında. Bütün bu küçük barışmalar elə uşaq üçün. Bəli, elə ki o dünyaya gəldi, sonra ölsüz. Bilərsiniz, istərsiniz biri-birinizi sevin, əzizləyin, istərsiniz hərəz bir ağac götürüb, bax, dərnək davasına çıxın. Daim onun təbiətə dəxili yoxdur. Axı bu insan təbiəti nə ilə gəlir? Orasını nə mən bildim, nə də ki o. 1918-ci ildə İrəvanın o sonra getirdiyi böyük simaların nəsilləri kimi bu nəsildə məcburi surətdə bəli, İrəvanı tərk etməli olur. Onlar gedirlər Türkiyəyə, onlar sonra gəlirlər Gəncədə, Bakıya gəlirlər, sonradan Bakıdan Gəncəyə gedirlər. Gəncədə məskunlaşırlar. Atamın 4 yaşı olanda İrəvanda başladı bu qırğın, köç. Ailə çox şey itirdi. Atam danışırdı ki, babam gəldi, dedi ki, mənə erməni bir tanış var, dedi ki, qırğın olacaq. Götür ailəni qaç İrəvandan. Mən deyir, inanmadım, ola bilməz. Sakitlik idi falan, həyat normal idi. Bu gedir böyük qardaşın yanına, babam deyir belə-belə. O da inanmır, deyir, hə, bu boş söhbətlərdir, elə şey yoxdur. Amma hər ehtimala qarşı babam ailəsini gecə ilə götürür və Karsa, Türkiyə gedirlər, qaçırlar. Bir həftə keçir, 10 gün keçir, sakitlikdir. Sonra deyir, bir qırğın başladı. Ermənilər Rus Kazaklarla bir yerdə, bunu gərək deyəsən, tək ermənidir, Ruslar da bunları kömək. Demək, İrəvanda qan su yerinə axdı. Camaatı elə qırdılar. Hər evləri, bütün Azərbaycan müsəlmanlar evlərini yandırdılar. Babamın da evini yandırdılar. Dəhşət idi. Bir aydan sonra babam qayıdır, görür ev yanıb, belə işinə qalmayıb. Bir dəfəlik bunlar köçürlər Türkiyəyə. İrəvanın yaxınındakı Qəmərli rayonunda o kəndlərdən biri adlanırdı Afşar kəndi. Bax, həmin bu 1000 illik tarixə olan, malik olan bir o tayfanın, bir o qəbilənin, bir nəslin köküdür ki, gəlir və bu gün də o adları Afşarovlar nəsli İrəvanda kök salmışdı və məşhur da bir nəsil idi. Bax, bu nəsildən, bu tayfadan biridir. O dövrlər bir sıra müqtədir sənətkarlar, ictimai xadimlər İrəvanın işıqlı aydınları mənfur qonşu xəyanəti ilə üzləşirdilər. Reallığa nə qədər inanmasalar da, lakin acı həqiqətlə üz-üzə idilər və vəziyyət öz sözünü deyirdi. Elə babamın bu ağır həyatı elə bu 4 yaşından başlayır. Karsdan gəlirlər, sonra Azərbaycana, Tovuz'a, Tovuzdan gəlirlər Gəncəyə. O vaxt Kiravad idi. Orada məskunlaşırlar. Atam kasıbçılıqla, çox çətin əziyyətlərlə, babam rəhmətə gedir. Bütün ailənin demək problemləri, çətinlikləri atamın, əmimin üstündədir. Artıq bu çətinliklər içərisində yaşayan Muxtar özünə bir ömür yolu, bir məslək yolu seçmişdi.
sanki yaşantılarının səhnə təzahürü ilə öz sözünü deyəcəkdi. Lakin həyat yenə də öz diktəsini etməkdə idi. Bakıda peşə məktəbində oxuyanda dəmir yolu teatrı var idi. Burada o aktyor kimi fəaliyyətə başlayır. Görkəmli sənətkar, böyük sənətkar. Ülvi Rəcəbin burada bununla tanışmaq və Ülvi Rəcəbin yanında işləmək bunun üçün artıq bir məktəb idi. Atamın böyük həvəsi vardı teatra. O dərnəyə gedirdi. Artist olmaq istəyirdi. Və Kirabatda dəmir yol demək mədəniyyət evində artist kimi fəaliyyətə başlayır. Onun da müəllimi, birinci müəllimi olur məşhur artist Ülvi Rəcəb, rejissor. Bu görür ki, bu çox istedadlı oğlandır, uşaqdır, atam cavan idi. Onu Kirabat teatrına məsləhət görür ki, da bu profesional teatrında işləməyə. Günlərin bir günü bizim əsas teatrımız olan Azdramanın deməli görkəmli rejissorlarından Tofiq Kazımov tez-tez gedirdi şəhərlərə, rayonlara və tamaşalara baxırdı. Gəncəyə də o gəlir bir neçə dəfə və sonuncu dəfə gələndə Muxtar Afşarovu rolda görəndə çox bəyənir. Görür ki, bu adamın o potensial qüvvəsi çox böyükdür və ona görə onu dəvət edir Bakıya ki, gəl Bakıda işlə yenən. Və beləliklə də Muxtar Afşarov Bakıda başlayır işləməyə. Xırda rollarda və sonra da böyük rollara keçir və çox populyarlıq qazanır həm də. Oradakı dilrüba güllər, çiçəklər, anam, bəlbəllərin səsi mənə Təbrizdəki bağçamızı xatırlatdı. Muxtar Afşarovun müasirləri onu mülayim xasiyyətli, yumşaq ürəkli kimi xarakterizə edirdilər. O istedadlı və cana yaxın adam, lakin məqamı gələndə öz sözünü deyə biləcək cəsarətə sahibdir deyirdilər. Vətən və təəssübkeşlik mövzusu gələndə Muxtar Afşarov heç cürə susa bilməzdi. Özü də heç nəyə baxmayaraq. Demək, o vaxtı da teatr kollektivini yığırlar. Raykomdan, nə bilim, yuxarıdan gəlirlər bu iclasa, nümayəndələr elan edirlər ki, Kirabat Dövlət Dram Teatrına Beriya adını verək. Bu ot tutur yanır ki, necə labirenti Beriya. O hara, o teatr hara, onun teatrın nə daxlı var? Teatrda işləyən erməni gedir NKVD-yə xəbər verir ki, orada filan kes Muxtar Afşarov əleyhinə oldu. Gecə saat 3-də, 4-də gəlirlər, atamı aparırlar. 10 dəqiqə məhkəmə gedir, 3 nəfər, o vaxt troyka deyirdilər, 3 nəfər hakimlər. Baxırlar bunun işinə, 10 il. Bax, bu Beriya ki, etiraz elədi, buna görə 10 il verdilər. Kirabatdan gətirirlər Gəncədən Bakıya. Demək, başlayır babamın bu siyasi tustaq həyatı. Çox ağır olur, çox çətinliklər, elə şeylər danışırdı. Danışırdı mənə ki, mən deyir, əlimi kağız keçəndə türmədə yazırdım orada Moskvaya. Yazırdım, onu deyir, pişirdim, pəncərədən atırdım bayıra. Arasına da 3 manat pul qoyurdum. Onu götürən adam 3 manata görə mənim bu məktubumu qoysun konvertə göndərsin Moskvaya. Bu məktub gedir, çatır Stalinə. O adam aparıb poçta salır, gedir Kreml Stalinə. Stalinin qolu ilə mən o məktubu görmüşəm, üstündə yazılıb Osvobodить Stalin, azad edilsin Stalin. Və kağıza görə 5 ildən sonra o biri 5 illiyi məni bağışladılar. Yəni onun yerinə 5 il yatır. Babamı çağırır rəis, oranı qoca Rusuldu deyir. Kök adam idi. Mən girən kimi deyir, mənə bir dənə elə vurdu. Ağzım, burnum deyir, qanadı. Yıxıldım yerə, başladı deyir, məni sapaqla vurmağa. Sən nətər məktub yazmışsan Stalinə.
tür yazmışam dənə. Mən nətər göndərmişəm. Bu mən alma gəlmir. Nətər buradan məktub çıxa bilərdi? Ya məcburdur buraxmağa. Arvadı deməli oturub gözləyir bunu. Qaynana deyir buna ki, baxın ha, sözə baxın. Qaynana buna deyir ki, qızım sən cavansan. Bu da yatır türmədə. Özü siyasi baxışla tutublar bunu. Bilinmir bu nə vaxt gələcək. Sən cavansan, özünü qurban vermə yenə. Mən icazə verirəm sənə. Sən ayrılıb, get başqa bir adama. Xoşbaxt ol. Bu deyir ki, ömrümün sonuna qədər mən gözləyəcəyəm Muxtarı. Gəlir kiravada, gəlir deyir gəldim, belə hasardan baxıram, evimizdir. Səhər açılıb, nənəm deyir, əlində süpürgə, məhləni süpürür. Nənəmi də ürək xəstə idi. Dedi, birdən məli qəflətən girsəm evə, məliyə. Nənəm, mamam deyir, məni görər, bir şey olar. Mən nahar, bir də görüm qonşum gəlir. Qonşum, getdir, muştuluq al mamamla. Denə ki, Muxtarı buraxıblar, gün sabah gələcək. Bu da gedib deyir. Deyəndən sonra nənəm deyir, süpürgə əlindən düşür, qışqırır. Ay, Muxtarı buraxıblar, gəlir. Bu gedəndən sonra bu qonşu, babam gedir. Beləliklə Muxtar Afşarov üçün yeni həyat başlayır və bu həyatda onun xoşbəxt ailə tablosu həm də yaradıcılıq ahəngi ilə zənginləşir. Azərbaycan kino və teatr sənətinin inkişafında özünə məxsus xidmətləri olan xalq artisti Muxtar Afşarovun adı mədəniyyət tariximizdə mühüm yer tutur. Onun zəngin yaradıcılığı kino və teatr tariximizdə ayrıca bir səhifəyə çevrilir. Muxtar Afşarovun adı çəkiləndə gözlərimiz qarşısında sevə-sevə seyr etdiyimiz onlarca tamaşadan maraqlı epizodlar canlanır. Bu nədir? Kağız doldurmuşsan, konfet kutusuna yanıncan gəzdirirsən. Deyəsən sənin başın biraz... Qalx! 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 Hə, mənə də elə bu xalça lazımdır. Sür! Sür! 1989-cu ildə yenidən qurma prinsiplərinə əsasən 60 yaşdan yuxarı sənətçilər işdən azad olunmalıdır əmri ilə Muxtar Afşarovu işdən azad etdilər. Deməli, teatrın rəhbəri Həsən Ağa Turabov çağırır onu kabinetinə. Deyir ki, Afşarov nə müəllim, nə yoldaş, nə də Afşarov, sən teatrdan gedirsən. Bu ona çox pis təsir edir və bunu duyan Amalə Pənahova 1992-ci ildə onu Bakı Bələdiyyə Teatrına dəvət edir. Və Muxtar Afşarov orada bir sıra obrazlar yaradır. Nərman Nərmanovun Nadir Şah, Cəfər Cabbarlının Dönüş kimi əsərlərindəki obrazlar tamaşaçı rəğbəti qazanır. 1996-cı ildə Mədəniyyət Fondunun nəzdində Sönməyən Ulduzlar teatrı yaradılır və Məmməd Kamal Kazımov onu Solğun Çiçəklər əsərinə dəvət edir. Oradakı Əbdüləmi obrazı ilə Muxtar Afşarov çox saylı tamaşaçıların rəğbətini qazanır. Vəkil Kərim bəy deyir ki, hər iş öz qaydası ilə gedir. İşlər laf yaxşıdır. Deyir ki, axundlar məhkəməyə getməyə razılıq veriblər. Qonşular da deyib ki, biz öz axundlarımıza sadiq qaldığımız üçün məhkəmədə şahidlik etməyə hazırıq. Qızım, Kərim bəy dedi ki, birisi gün inşallah işə baxılacaq. Əbdüləmi, mənə kağız qələm ver. Bəli, Muxtar Afşarov əsərlərdə böyük rollarda baş obrazları ifa etmədi. Lakin müsbət və yaxud mənfi surətlərdən asılı olmayaraq, onun oynadığı kiçik obrazları peşəkarcasına yaratması Muxtar Afşarovu tamaşaçılara sevdirdi. Rejissorlar ondan tam istifadə eləmədilər. Başa düşdünüz? O, atam olsa da, mən yenə deyirəm, o böyük aktyor idi. Artistlər də var axı, paxıllı, o rolu mən istəyirəm, onu vermə. Əksinə, o olurdu, o rolu deyir ki, mən imtina edirəm. O rolu məndən yaxşı oynayar.
ona verin. Belə şeylər də var idi. Ya da misal üçün oturub televizora baxırıq tamaşaya, misal üçün. Məlik Dadaşov, böyük aktyor idi. Papa deyir, görür, Məlik yaradır, bu nədir? Əhsən, Məlik. Bax, sevinirdi ki, bunun həmkarı artist belə oynayır. Kino işçilər də onu görürlər. Görürlər ki, bu aktyorun başqa aktyorlardan seçilən bir neçə cəhəti var idi. Birincisi iti gözü. Onun baxışlarında bir itilik var idi. Bu bir. İkincisi bunun səs tembri. O səs tembri heç kimin sesinə oxşamırdı. Üçüncüsü də onun danışıq tərzi. Bax, bu çox maraqlı deməli rollara girəndə o başqalaşmağı çox belə tez bacarırdı. Azərbaycan Film Kinostudiyasında Hüseyn Seyidzadə Dəli Kür filminin çəkilişlərinə başlayır. Və Muxtar Afşarov orada çox kiçik bir rol verir. Muxtar Afşarov bu rolun öhdəsindən o qədər məharətlə gəlir ki, artıq onun kino fəaliyyəti uğurla davam etməyə başlayır. Bundan sonra ona bir neçə rollar və bir neçə filmlər təklif olunur. O cümlədən Atları Yəhərləyin filmi. Toxanı mənim. Altısı mənim. Ha, yaxşı. Bir də aşıqlar ver, bir də atıram. Attım. Ala bu da pul. Allah yer, buraya vacib iş var. Hada, dünyadan puldan da vacib iş var. Gel otur. Var, qeyrət, namus. Ona görə yadda qalır be o. Özünü dost yolunda qurban verən bir yəni epizod ustası kimi göstərir. Səni Allah yetirib bizim üçün ay bala. Səni görməz zaval görməyəsən ha nəbi? Nəbi, başıma dönüm ağa ilə. Kağıdıval, mənə elə baxma. Vallah bəndənin günahı yoxdur. Mən nə karəyəm, şahənşahın fərmayişi belədir. Görürəm sən də bu fərmayişə canla başla qulluq eləyirsən. Biz əmr quluyuq qurban. Nə istəyirsiniz bu cəmaatdan? Onsuz da bunların çörəyi daşdan çıxır. Daş, şahənşahdan buyruq belədir ki, bu yerlər onun qoyun sürülərinin qışlaq yatağı olsun. Yaxşı, qalın bu yerlər oldu şahənşahın heyvanlarının qışlaq yatağı. Bəli. Bəs bu cəmaat harda yaşasın, hə? Onlar üçün bir yer ayırmısınız? Bəli. Nə? Xeyr, ayırmamışıq. Daş, Arazın otayının dərdi sənin üçün azlıq eləyir. Hələ bu tərəfə də... Arazın o tayı da, bu tayı da mənim doğma el-obamdır. Elin de o başı bu başı olmaz, bunu sırğı eyle, az kulağından. Bağışlaşma. Hop. Qul beşlərində yığışdır, rədd ol buradan. Daş, bəs şahənşahın fərmayişi necə olsun? Onun qoyun sürüləri bəs harda? Şahənşah buyurub ki, cemaat köçsün buradan. Bəli, Mən də buyururam ki, bu cemaat qalsın burada. bəli. Bəs sən nə deyirsən, hə? Eşitmədim, bəs sən nə deyirsən? Qalsın daş da, qalsın. Ay sağ ol, itir cəhənnəm. Çeş. Elə gözəl oynayır həmən epizodu ki, və belə bəlkəşim, bəlkə deyir, başa düşdün, mən deyənlər deyir, bəlkəşim. Xub, yəni yaxşı başa düşmüşəm. Bax, o epizod filmlərdə bunun oynadığı o rollarda yadda qalan epizodlardır. Böyük bir nəslin nümayəndəsi idi, teatrdan o kinoya gəldi və kinoda öz fəaliyyətini yüksək səviyyədə davam etdirdi, yadda qalan obrazlar yaratdı. Vaqifdə Qacar, şah. Qacar bilirsiniz də, bu zəhimli, bu qorxulu, dəhşət bir şah idi. Və onun 180% əksi deyək, misal üçün komediyalarda mən görmüşəm də teatrda nətər komediyanın rollarda oynuyordu. Adam inanmırdı ki, bunu da bu oynuyor. Bu xarakterdə bu oynuyor. Belə paradoks, belə bir fərq ola bilər. Kişi Sözü filmi mənə gəlir ki, Muxtar Afşarovun ən böyük filmidir. Çox böyük filmidir. Həm də çox maraqlı filmidir. Qasım. Ay oğul, başına dönüm ağası. Qasım, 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 baş
aşağı düş. Gələn gündən ağaca qonmusan. Ha bala, bir de görüm axı, sən nə vaxta qədər tərslik eləyəcəksən? Ay gədə, düş aşağı, düş! Adam balası ol. Vallahi billah axırda cəmaət sənə quş qasım deyəcək. Muhtar Afşarov Şərif ordeninə layık görmüşdü. O Şərif ordeninə layık görmüşdü. 2002-ci ildə Respublikanın xalq artisti adını almışdı və 2004-cü ildə 90 yaşında oktyabr ayının 6-sında dünyasını dəyişmişdi. Bu dünyadan bir Muxtar Afşarov keçdi. Hər zaman kiçik obrazlar yarattı. Böyük iddiaları olmadı. Amma öz ömür dastanının baş qəhrəmanı kimi yaşadı. Hörmətlə anırıq.